Hər bir salamlayıram, əziz şagirdlər, əziz abituriyentlər. Xoş gördük hər birinizi. Fariz müəllim ingilis dili müəllimidir. İnşallah bundan sonra birlikdə Eylir Akademidə əməkdaşlıq edəcəyik. İnşallah bundan sonra kanalda sizlər üçün faydalı olan videoları ingilis dilindən Fariz müəllim paylaşacaq. Qızıl qaydalar, mövzu izahları, sınaq izahları, dərs izahları hamısı olacaq. Mütəmadi şəkildə sizə dəstəklərimiz çox olacaq və inşallah artıq elə gələn il üçün də, yəni avqustdan sonra Fariz müəllimlə birlikdə həm buraxılış qruplarımız, 9, 10, 11-ci siniflər üçün olan əyani onlayn şəkildə dərslərimiz də olacaqdır. Kifayət qədər savadlı və xoş izahı olan müəllimdir. Burada indi izaha da baxarsınız, öz fikirlərinizi o rəy bölməsində də bildirərsiniz. Nə cür videolar istəyirsiniz, nə cür mövzu izahı istəyirsiniz, test izahı, yəni nə istəyirsiniz onu yazarsınız və biz də gələcəkdə bunu nəzərə alaraq bu izahları edərik. Çox sağ olun Cəfər müəllim. Təşəkkürümü bildirirəm. İndi keçək biz dərsimizə. İcazənizlə Cəfər müəllim. Salam hörmətli abituriyentlər. Mən Şabulov Fariz ingilis dili müəllimiyəm. Bu gün sizlərlə bərabər quantifiers kəmiyyət göstəriciləri mövzusunu izah edəcəm. Düz əlbəttə ki, abituriyentə düşən hissələrini izah edəcəyik. Yəni bizə lazım olan qismini izah edəcəyik. Videolar daimi olaraq, mütəmadi olaraq paylaşılacaq. Yəni sizin də fikirlərinizlə bərabər baxacaq ki, hansı mövzularda sizin probleminiz var. Bərabər ümumi quizlər, həmçinin topludan testlər və digər testlərin hamısını bərabər işləyəcəyik ki, heç bir qaranlıq nöqtəmiz, problemimiz qalmasın. Kəmiyyət göstəriciləri bilirik ki, proqramın ilk mövzularından biridir. Yəni, kəmiyyət göstəriciləri mövzusu mütləq şəkildə demin proqramında, yəni imtihana salınan bir mövzulardan biridir. Ona görə bu mövzunu daha dəqiq diqqətlə qulaq asaraq öyrənə bilərik. İlk öncə, deməli uşaqlar, quantifiers, cəmiyyət göstəriciləri mövzusunda bizə ismin sayılan, sayılmayan olmağını bilmək lazımdır. Əgər ismin sayılan, sayılmayan olmağını biliriksə, biz rahatlıqla quantifiersimizi, cəmiyyət göstəricimizi qoya bilərik. Baxaq görək, bizim hansı cəmiyyət göstəricilərimiz var. İlk öncə uşaqlar, əgər bizim ismimiz sayılan cəm isimdirsə, biz işlədirik many, few, a few, several. Deməli, bu gördüyünüz quantifierslərdən sonra mütləq şəkildə nə gəlməlidir? Yalnız sayılan, sayılan cəm isim gəlməlidir. Həmçinin bununla bərabər much, little, a little verməmiz üçün bizim isimimiz nə olmalıdır? Yalnız sayılmayan isim olmalıdır. Yalnız sayılmayan isim olmalıdır ki, biz much, little, a little verək. Mənaları nədir? Deməli, many çoxlu deməkdir, few, a few az deməkdir, amma aralarında kiçik məna fərqi var. İndi onu da izah edəcəm, sizə başa düşəcəksiniz. Several, bir neçə, bir az, bir qədər deməkdir. Həmçinin much çoxlu, yenə a little, little az deməkdir. Aralarında məna fərqi var dediyim kimi, miqdarına görə bir-birindən fərqlənirlər. İndi onların izahını elə yeri gəlmişkən, yenidən verək ki, qaranlıq nöqtəmiz qalmasın. Məsələn, little ilə a little, few ilə a few eyni məna fərqinə malikdirlər. Məsələn, little ilə a little aid bir dənə məna fərqinin izahına baxaq. Məsələn, mən deyirəm ki, I have. Buraxılmış hissəmiz var. İndi bura biz qoyacaq, bir yerdə qoyacaq. Little yoxsa a little. I have time. İkinci cümləmizdə deyir ki, I cannot help you. Sənə kömək edə bilmərəm. Deməli, mənim nə qədər vaxtım var? Yoxdur, az. O qədər az ki, yəni sənə kömək edəcək qədər vaxtım yoxdur, kifayət eləmir. Bu, e-siz olan little-dır. Belə yadımızda saxlayırıq. E-siz olan little yox dərəcəsindədir. Mənfi mənadır, inkar. Ona görə deyirsə, mən sənə kömək edə bilmərəm. Yəni, mənim vaxtım yoxdur. Ona görə biz bura yazmalıyıq nə? Little. Əgər desəydim, I can help you, mən sənə kömək edə bilərəm. O zaman onun kömək edəcək qədər vaxtı var. Bura biz nə yazmalıyıq? Bura yazmalıyıq, a ilə olanı, a little. Həmçinin few ilə a few da eyni məna fərqinə malikdir. Few yox dərəcəsində, yəni o qədər az ki, kifayət eləmir.
Eynən olanlar ama a few a little biraz var. Yəni yetəcək qədər var. Həmçinin yadımızda saxlayırıq ki, uşaqlar a few few ilə little özü inkar olduğu üçün inkar mənaya, mənfi mənaya malik olduğu üçün cümlədə ikinci inkar qəti şəkildə istifadə eləmək olmaz. Biz bilirik ki, ingilis dilində bir cümlədə iki inkar istifadə olunmur. Davam edirik. Həmçinin bəzi kəmiyyət göstəricilərimiz var ki, onlardan sonra biz həm sayılan cəm isim qoymalıyıq, həm də qoya bilərik, daha doğrusu həm də sayılmayan isim qoya bilərik. Hansı kəmiyyət göstəricilərimizdə onlar? A lot of, lots of, plenty of, more və yaxud bunun of-la işlənən versiyası, more of, həmçinin most, most of, enough, some, any, bunlar həm də əvəzliydi, bildiyiniz kimi. Yəni, əvəzli mövzusunda da bunları işləyəcəyik bərabər, amma quantifiers-də də bunlar bizə lazım olacaq, ona görə indidən deyək bunları. Bu üçü elə çoxlu mənasını verir. More, more of, çoxu, most, most of, əksəri mənalarını verir. Yəni, çox mənasını verir qısaca. Enough nədir? Kifayət qədər deməkdir. Kifayət qədər. Some any biraz bir neçə deməkdir. Sadəcə burada bir dənə diqqət, düzdür, bunu əvəzli mövzusunda biz deyəcəyik. Amma indidən quantifiers-lə, yəni kəmiyyət testlərini işləyəndə bizə lazım olacaq deyə indidən deyək. Some əsasən, some və some-ın törəmələri əsasən təsdiq cümlədə işlənir. Any və any-nin törəmələri sual, inkar cümlələrdə işlənir. İnkar cümlələrdə işi inşallah oxuya bilirsiniz. Xəttim normaldır. Sonra davam eləyək. Burada önəmli məqam nə idi dedik? Bu quantifierslərdən sonra sən həm sayılan cəm isim işlədə bilərsən, həm də sayılmayan isim işlədə bilərsən. Diqqət edin, mən sayılan tək isim demədim. Çünki biz bu quantifierslərdən sonra sayılan tək isim işlədə bilmərik. Yəni, abituriyent proqramında belə bir şey yoxdur. Məsələn, mən a lot of water deyə bilərəm, a lot of people da deyə bilərəm. Bilirsiniz ki, people sözü cəm isimdir. A lot of-dan sonra sayılmayan isimi də qoydum, a lot of water. A lot of people da deyə bildim, sayılan cəm isimi də deyə bildim. Bunlardan sonra problem deyil, sayılan cəm isim, sayılmayan isim işlədə bilirik. Önəmli məqamlardan biri nədir burada? Enough nə demək idi? Kifayət qədər demək idi. Enough-la bağlı imtihana düşə biləcək başqa bir məqam da nədir? Enough-ın isimlə, sifətlə işlənməsi biraz fərqlidir deyə onu bir qeyd kimi burada qeyd eləyək. Siz də bir yerə qeyd eləyin, çünki qabağımıza çıxa bilər bu. Deməli, əgər enough isimlə işlənəcəksə, isim enough-dan sonra gəlməlidir. Məsələn, enough time deyirəm. Kifayət qədər vaxt, gördünüz dediyimiz kimi, enough-dan sonra həm sayılan cəm isim gələ bilər, həm də sayılmayan isim gələ bilər. Time sayılmayan isim kimi işlənir, düzdür, vaxt mənasında enough time deyə bilərəm. Həmçinin, əgər sifətlə işlətmək istəyirəmsə enough-ı, birinci sifəti verirəm, sonra enough-ı verirəm. Yəni, sifət enough-dan əvvəl gəlir. Yazıram, məsələn, beautiful enough. Kifayət qədər gözəl. Deməli, isim gəlirsə, birinci enough, sonra isim veririk. Sifət gəlirsə, sifət zərf, hər ikisi. Sifət zərf gəlirsə, birinci sifət zərf verirəm, sonra enough verirəm. Məncə, bura aydın oldu. Davam eləyək. Davam edirik. Bəzi zərflər var ki, özlərindən sonra xüsusi quantifierslər istəyirlər, tələb edirlər. Həmçinin topluda, dimin toplusunda siz bunlara aid bir xeyli sual görəcəksiniz. Ona görə də biz bunları indidən qeyd eləyək ki, toplumunu işləyəndə heç bir problemlə qarşılaşmayaq. Hansıdır o zərflərimiz? Məsələn, öncə başlayırıq so, to, very. Verilib, sonra buraxılmışsa, verilibsə, yəni nöqtə-nöqtə verilibsə, biz ora hansı quantifiersləri qoya bilərik? Biz ora qoya bilərik many, much, few, little. Belə yadımızda saxlayırıq.
So to veridən sonra E-siz işlənən quantifiersləri qoya bilərik 4 dənəsi. Many, much, few, little və sən so many people deyə bilərik. Özündən sonra, so-dan sonra many qoymaq olar. Əgər only verilibsə, only-dən sonra 2 dənə quantifiersimiz işlənə bilər. Hansı da onlar? A few, a little. A ilə olan 2 dənə quantifiersimiz gələ bilər. Bunlardan da hansı birinin olduğunu necə seçirik? Özündən sonra gələn ismə baxırıq. Biz dedik ki, FU-dan sonra sayılan cəmi isim gəlir, elitildən sonra sayılmayan isim gəlir. Amma only görürsənsə, yalnız bu isimini istifadə edə bilərsən. Davam eləyək. Əgər nöqtələrdən qabaq, such görürsənsə, such elə belə deməkdir. Bunu əvəzliyə də keçəcəyik. Demonstrative pronoundur, işarə əvəzliyi. Amma quantifiers də bizim qabağımıza çıxacaq. Such-dan sonra yalnız a lot of qoya bilərsən quantifierslərdən. Such a lot of. Aydındır? Yalnız a lot of qoymaq olar. İndi bir dənə burada önəmli məqam var. Baxın. Bu tərəfdən qeyd eləyək. Siz belə bir şey görə bilərsiniz. Such a little girl. Bunu istisna kimi qeyd eləyərsiniz. Such a little girl ifadəsini görə bilərsiniz. Bəs deyə bilərsiniz ki, müəllim, burada dediniz, such-dan sonra a lot of gəlir. Niyə burada such a little yazmışsınız? Buradakı, diqqətlə qulaq asın, buradakı little quantifiers deyil. Buradakı little balaca deməkdir, balaca. Sifətdir bu. Little həm də balaca mənası var, homonim sözdür. Yəni, buradakı little-ın bizim dərsimizdən heç bir aidiyyatı yoxdur. Quantifiers deyil, başqa bir sözdür. Girl sayılə bilən tək isimdir, qarşısında artikl qoyublar, little da sifətdə araya girib təyin edici kimi. Aydındır, yəni buradakı ifadə düzdür. Yəni desələr, hansı ifadə səhvdir, satsdan sonra a little görüb, deməyin ki, bu ifadə səhvdir, biz demişdik, satsdan sonra a lot of gəlir. Quantifiers kimi satsdan sonra a lot of gələr, satsdan sonra little sifət kimi, əlbəttə ki, işlənə bilər, onun bizim dərsimizə heç bir aidiyyatı yoxdur. Amma bu ifadəmiz nədir? Düzdür. Və davam edirik. Bir də uşaqlar, siz görə bilərsiniz a lot. A lot da çoxlu deməkdir. Çoxlu deməkdir. Bunun haqqında nə deyə bilərik biz? Dediyimiz kimi, a lot çoxlu mənasını verir. Sadəcə a lot zərfdir. Və zərf normal olaraq özündən sonra isim tələb eləməz. Yəni, siz nöqtələrdən sonra isim görürsünüzsə, variantda a lot varsa, a lotu çıxırsınız. A lotdan sonra isim gəlməz. Zərf normalda hərəkəti təyin edir. Yəni, feildən sonra yəni, hərəkətə aid olursa, a lot işlədə bilərsiniz. Amma a lotdan sonra isim işlətmək olmaz. Baxın, diqqət edin, uşaqlar. Biz demişik ki, a lot of var, lots of var. Bir də bax, indi yazdığım a lot var. Baxın, bunların ikisinin of-u var. Amma bu sonuncu yazdığımın of-u yoxdur. Belə yadımızda saxlayırıq. Of-u olmayandan sonra isim gəlməz. Çünki bu zərfdir, düzdür. İsimdən işləmə, özündən sonra isim gəlməz. Of-u olmayandan sonra. Amma o digər iki dənə of-la işlənən quantifiers-dən sonra demişdik, həm sayılan cəm isim gəlirdi, həm də sayılmayan isim gəlirdi. Hər ikisini işlədə bilərik. Həmçinin buradan bir dənə də qeyd yazaq. Bir də siz else ifadəsini görəcəksiniz. Else başqa daha deməkdir. Else də a lot kimi özündən sonra isim istəməz. Else-dən sonra isim gəlməz. Bəs else harada işlənər? Else işlənər törəmələrindən, törəmə əvəzlikləri keçəcəyik. Məsələn, something else və yaxud da sual əvəzlikləri ilə who-dan, what-dan, where-dən sonra else qoymaq olar. Who else, what else, başqa nə, başqa kim. Amma önəmli qayda nədir? Sən nöqtələrdən sonra isim görürsənsə, boşluq hissədən sonra variantda nə else götürə bilərsən, nə də a lot götürə bilərsən. Çünki bunlardan sonra isim gəlməz. Davam edirik. Deməli, başqa bir qaydamızı deyək. Soyla saçın fərqi topluda bir neçə dəfə qabağımıza çıxacaq. Quantifiers bölməsində də siz bunu görəcəksiniz. Biz sol saçı, saç həm də dediyimiz kimi demonstrative pronoundur, işarə əvəzliyidir. Yəni, əvəzliyi bölümünüzdə də siz bunu görəcəksiniz. Amma əgər qabağımıza çıxacaqsa, bunun fərqini indidən biz deməliyik. Soyla saçın fərqi nədir? Diqqətlə qulaq asın. Soldan sonra biz əsasən işlədirik sifət və
zərf. Amma saçdan sonra sifət təyin edici dincisində. Yəni araya sifət girə bilər, heç bir problem yoxdur. Yəni sifət şərti xarakter daşıyır. Amma saçdan sonra mütləq şəkildə biz nə işlətməliyik? İsim. Məsələn, saçı good idea. Burada gördüyünüz kimi good təyin edici sifət araya girdi. Amma saçdan sonra mən nə işlətdim? Idea isim və biz bilirik ki, idea mücərrəd olsa da istisnadır, sayılə bilənsin de. Ona görə də qarşısında e artikli da işlətmişəm. Sadəcə good idea. Amma so-dan sonra isim qoymaq olmaz. Deməli, so ilə saçın əsas fərqi nədir? So-dan sonra sifət zərf qoyuram, isim yox. Düzdür, isim gələ bilər. Amma o bizə lazımdırmı? Lazım deyil. Niyə? Çünki abiturient proqramında düşmür o. Düşür miqə filan, onun bizə aidiyyatı yoxdur. So-dan sonra gəlir sifət zərf, saçdan sonra gəlir sifət, amma isim gəlməsi mütləqdir. Sifət gələ bilər, gəlməyə də bilər. İsim gəlir, isim sayılan tək isimcə qabağına artikl qoyuram, sayılmayan isimcə, cəm isimcə də artikla da ehtiyac yoxdur. Yaxşı, davam edirik. Bəs so-dan sonra bir dənə önəmli məqam var. So-dan sonra bir halda isim gələ bilər. Biz bayaq bir qayda dedik. Dedik so-dan, to-dan, veridən sonra hansı quantifierslər gəlirdi? Many, much, few, little gəlirdi, düzdür? Deməli, so-dan sonra many, much, few, little gəlirsə, biz dedik ki, quantifierslərdən də sonra nə gəlməlidir? İsim gəlməlidir. Sayılan isim ya da sayılmayan isim. O zaman bu məntiqlə bunlardan sonra da isim gəlirsə, əgər, deməli, elə so-dan sonra da isim gəlmiş olur da. Deməli, so-dan sonra nə vaxt isim gələr? Araya many, much, few, little girərsə, bu halda bir dənə isim gəlir. Digər bütün hallarda so-dan sonra yalnız nə qoyuruq? Sifət zərf qoyuruq. Saçdan sonra amma isim, məsələn, so many people deyə bilərəm. So many people deyə bilərəm. Baxın, biz demişdik burada so-dan sonra sifət zərf gəlir, isim gəlməz. Amma burada so many people dedim, isim gəldi. Niyə gəldi? Çünki araya many quantifiers girdi. Deməli, so-dan sonra o vaxt isim gələ bilər. Bir də uşaqlar, əgər biz bir neçə cümlə vermişiksə, birinci cümlədə isimdən danışmışıqsa, ikinci cümlədə həmin ismi ikinci dəfə təkrar yazmayıb, boş elə quantifiersini özün yazarlar, ismi təkrar yazmazlar. Amma biz hardan bilirik, buran nədən danışırıq? Əvvəlki cümlədə hansı isimdən danışıblarsa, biz yenə həmin isimdən danışmış olacaq. Deməli, dərsin izahına baxdıqdan sonra toplunu işləyirsiniz. Topluda bəzi problemlər, çətin hissələr çıxacaq. Onları da yazırsınız, onların da izahını verirəm sizə. Başa düşmədiyiniz, qaranlıq qalan heç bir şey olmur. Digər mövzuları da izahını yavaş-yavaş mütəmadi olaraq izah eləyəcəyik. Həmçinin sınaqları işləyəcəyik, imtihana düşən mövzuları, imtihana düşən sınaqları bərabər işləyəcəyik sizdən problem qalmasın deyə. Hər hansısa bir mövzudan çətinliyiniz olsa və yaxud da hər hansısa bir mövzunun çətin hissələri varsa, onları da bizdən paylaşırsınız. Onların da üzərindən bir yerdə keçirik, qaranlıq heç bir şey qalmır.